Pakistanın Bəlucistan əyalətində aramsız leysan daşqına səbəb olub. Təbii fəlakət nəticəsində evlər və yollar su altında qalıb. Nəqliyyatın hərəkəti iflic olub. Yerli kütləvi informasiya vasitələrinin məlumatına əsasən 200-dən çox ev və müəssisə tamamilə dağılıb. Bir neçə yol isə çöküb. Şiddətli daşqın səbəbindən Quvadar şəhərində fövqəladə vəziyyət rejimi elan edilib. Ölən və yaralananlar barədə hələ ki məlumat verilmir. Fəlakət zonasında axtarış və xilas etmə işləri davam etdirilir. Xilas etmə işlərində ordu və dəniz qüvvələri də cəlb olunub.